Yaxşı, bir şeyin ibadət etməsinin üzərində nə vurulub? Bir şeyin ibadət olması nəyi gərəkdirir? Əgər bildinsə ki, bu şey ibadətdir, bu nə gərəkdirir? Bu o deməkdir ki, bir şey ibadətdirsə, qula vacibdir ki, həmin bu şeyi yalnız Allah subhanahu və taalaya yönətsin. Əgər bir şey ibadətdirsə, bu onu gərəkdirir ki, bunun üzərində o qurulub ki, qul, insan həmin bu şeylə yalnız Allah subhanahu wa ta'alaya yönəlsin və Allah subhanahu wa ta'alaya sərf etsin bu əməlləri. Bu birinci məsələ. İkinci məsələ odur ki, əgər insan bu şeyi Allahdan qeyrisinə sərf edərsə, artıq şirk edib. Deməli, bir şeyin ibadət olmasının üzərində iki şey qurulub. Birinci, bir şey ibadətdirsə, vacibdir ki, onu yalnız Allaha yönəldəsən, yalnız Allaha sərf edəsən. İkincisi, əgər onu Allahdan qeyrisinə sərf edərsənsə, artıq şirkə düşmüş olarsan. Bu da bir qaydadır, qayda olaraq götürün ki, məsəbətə, ənəhu ibadə və sarfuhu li qeyrillə şirkun əkbər. Nəyin? İbadət olması sabit olarsa, onu Allahdan qeyrisinə sərf etmək nədir? Böyük şirkdir. Şirk ancaq budur. Şirk nədir? Şirk yalnız və yalnız ancaq budur. İbadəti Allahdan qeyrisinə sərf etmək. İbadəti fikir verin. Allah subhanahu ta'ala sözünə. Va'budullaha və la tüşriku bihi şeyən. Allaha ibadət edin. Və onu heç, ona heç bir şeyi şərik qoşmayın. Görürsünüz, Allah subhanahu wa ta'ala deyir ki, Allaha ibadət edin. Yəni, həmin o ibadəti Allaha yönəldin və sonra deyir ki, və ona heç bir şeyi şərik qoşmayın. Deməli, bu ibadəti iki məsələ var. Birinci, Allaha yönəldirsən və bu vacibdir. İkinci, o ibadəti Allahdan qeyrisinə yönətmək nədir? Əgər o ibadəti Allahdan qeyrisinə yönəldirsən, sən nədir? Allaha şərik qoşmuş sayılırsan. Allah ta'ala da deyir ki, va'budullah, Allaha ibadət edin. وَلَتْ تُشْرِكُ بِهِ شَيْئًا وَاللّٰهَ هِسْ كَسِهِ شَرِكْ قُشْمَنْ Burada şirk Allah'a ibadet etməyin müqabilində gəldi. Deməli, şirk nədir? Şirk Allah'tan qeyrisinə ibadet etməkdir. Deməli, bizdə iki hal var. İki hal var möhtərəm müsəlmanlar. Birinci, ya Allah'a ibadet ediyəsən, ya Allah'a ibadet edirsən. Birinci hal budur ki, Allah'a ibadet edirsən. İkinci hal odur ki, şirkə düşürsən. Allaha ibadət eləmirsən, yalnız başqasına ibadət edirsən. Nedir ki, Allah da Allah deyir ki, va'budullaha və la tüşriku bihi şeyən. Allaha ibadət edin və ona heç bir şeyi şərik qoşmayın. Deməli, bizdə ümumi bir qayda var. Ümumi bir qayda var. O qayda da odur ki, zikr olunduğu kimi, əgər bir şeyin ibadət olması sabit olarsa, bundan dərhal belə başa düş ki, həmin bu ibadəti Allahdan qeyrisinə sərf etmək nədir? Böyük şirkdir. Əgər bir nəfər bizə desə ki, dəlil nədir ki, Allahdan qeyrisinə səcdə eləmək şirkdir? Yəni, mənə Qurandan elə bir dəlil gətir ki, o Quranda var ki, Allahdan başqasına, kim Allahdan başqasına səcdə edirsə artıq şirk eləyir. Biz deyirik ki, bizim bu qaydadan artığını dəlil gətirməyə ehtiyacımız yoxdur. Sual verdik. Səcdə ibadətdir yoxsa yox? Səcdənin ibadət olması sabitdir yoxsa yox? İbadətdir, ibadət deyil, ibadətdir. Niyə? Niyə səcdə ibadətdir? Çünki Allah Taala onu sevir və bizə onu əmr edir. Bizə şəriətdən eləyir. Bir şeyin də ibadət olması sabit olarsa, qul onu Allahdan qeyrisinə sərf etdiyi zaman nə olur? Artıq o şirk olur. Deməli, qayda olaraq, yenə də yadınızda saxlayın, qardaşlar, bu qayda olaraq, ümumi qayda olaraq, bir şeyin ibadət olması sabit olarsa, bir şeyin ibadət olması sabitdirsə,
onu Allah'tan qeyrisinə sərf etmək nədir? Şirkdir. Bu qaydanı əzbərləyin, yadda saxlayın və bu qayda çoxlu məsələlərə cavab verir. Məsələn, misal olaraq, misal. Allahdan qeyrisinə nəzir demək şirkdir, yoxsa şirk deyil? Deməli, nəzir ibadətdir. Hardan bildik ki, nəzir ibadətdir? Çünki Allah Subhanahu Taala nəziri sevir. Hardan bilirik ki, Allah Taala nəziri sevir? Çünki Allah Taala nəzirə vəfalı olanları öyür, tərifləyir, deyir, yufuna bin nəzri. Onlar öz nəzirlərinə vəfalı olarlar. Deməli, əgər Allah Taala nəzirə vəfalı olanları öyürsə, bu o deməkdir ki, nəziri sevir. Nəziri sevirsə, deməli, nəzir ibadətdir. Əgər nəzir ibadətdirsə, Allahdan qeyrisinə onu sərf etmək nədir? Şirkdir. Niyə? Çünki ibadət Allahın haqqıdır. Və qada Rabbuka əllə ta'budu illə iyyəh. Sənin Rəbbin ondan başqa heç bir şeyi ibadət etməməyi əmr edib. Və'budullaha və lə tüşrikü bihi şeyən. Allaha ibadət edin, ona heç bir şeyi şərik qoşmayın. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Haqqullahi aləl ibad ən ya'buduhu və lə yüşriku bihi şeyən. Allahın qullar üzərində olan haqqı odur ki, ona ibadət etsinlər və ona heç bir şeyi şərik qoşmasınlar. İbadət xalis Allahın haqqıdır. Bir şeyin ibadət olması sabit olarsa, onu Allahdan qeyrisinə sərf etmək şirkdir.